Göyçay rayon uşaq musiqi məktəbinə yeni təyin olunan direktorun ilk iş günündə qalmaqal yaşanıb. Ağdaş Regional Mədəniyyət İdarəsinin rəisi Səxavət Məmmədov uzun illər Göyçay rayon uşaq musiqi məktəbinə rəhbərlik edən Rövşən Zamanovu işdən azad edib və onun yerinə Ağdaş musiqi məktəbində nəzəriyyə müəlliməsi kimi çalışan Günay Hacıyevanı direktor təyin edib. Musiqi məktəbinin kollektivi isə toplaşaraq yeni təyinata qarşı etiraz ediblər. APA-ya istinadla xəbər verir ki, işçilər bildirib ki, yeni təyin olunan direktor Günay Hacıyeva Şəki Musiqi Kollecini bitirib. Onun idarə bacarığı aşağı səviyyədədir. Göyçay Musiqi Məktəbində uzun illər fəaliyyət göstərən ali təhsilli musiqi müəllimləri çalışır. Onların kifayət qədər idarə etmə bacarığı var. Etirazçı müəllimlər çalışdıqları məktəbdə direktorun öz kollektivi içərisində ali təhsilli bir nəfərin seçilərək təyin olunmasını istəyirlər. Qeyd edək ki, bugün səhər saat 8:30 radələrində Göyçay rayon Uşaq Musiqi Məktəbinin kollektivi təhsil ocağının foyesinə toplaşaraq yeni təyin olunan direktor Hacıyevanı qapıdan içəri buraxmayıblar. Müəllimələr etiraz edərək onu məktəbdən qovublar. Məsələ ilə bağlı Ağdaş Regional Mədəniyyət İdarəsinin rəhbəri Səxavət Məmmədov bildirib ki, təxminən 20 il iş təcrübəsi olan Günay Hacıyeva onun əmri ilə Göyçay Uşaq Musiqi Məktəbinə direktor təyin olunub və o dünən özünün iştirakı ilə kollektivə təqdim olunub. Bugün səhər saatlarında nədənsə məktəbdə ona qarşı narazılıq yaranıb. Səxavət Məmmədov regional idarənin nümayəndələrindən ibarət komissiyanın hazırda həmin məktəbə göndərildiyini, məsələnin araşdırılacağını, günün ikinci yarısında isə özü də məktəbə gedərək kollektivlə yenidən görüşəcəyini bildirib.